Nəzərinizə çatdırım ki, atamın xəstəliyi ilə bağlı, yəni durub gəlmişəm mən keçən il oktyabr ayının 11-də 2018-ci ildə. Yəni atam ağır vəziyyətdə onkoloji xəstədir. Həkim demişdi aparın və mən də yəni gördüm ağır vəziyyətdə, dedim gəlim, yəni heç olmasa dəfnə çataram. Yəni bu vəziyyətdə gəlmişəm. Ha, bilirdim, yəni gələndə də bilirdim ki, həbs olunacağam. Bunu düşünmüşəm, gəlmişəm. Ha, amma bu imindi bu maddənin mənə qoyulması, yəni 5-dən 12 maddə göstərirdi. Küllü miqdarda narkotikin qoyulması, yəni heç bunu gözləmirdim. Həqiqətən gözləmirdim. Mən düşünürdüm ki, yüngül cəzana yüngül cəza verərlər, uzaq başı yoxlayarlar kiməmdə, yəni niyə gəlmişəm, həbsdən azad edirlər. Nəsə, məni yəni müsavatçı olduğum üçün, yəni siyasi baxışlarıma görə mühacir olduğum üçün necə deyərlər, istəmirlər də bu, nə atasını çox istəyən istəyirlər bunlar, nə vətənin çox istəyən istəyirlər bunlar, necə deyərlər, nə ölkəsinə gəlmək istəyəni çox istəyirlər bunlar. Başım, necə deyərlər, hə, gəldiyim gün heç yana gedməmişəm, gəlmişəm, qəbir üstünə gedmişəm, anamın qəbrində gedmişəm, daimi paraliz vurmuşdu, indi rəhmətə gedib, Allah rəhmət etsin, gedib onun başa çıxmışam, yəni atamın yanında olmuşam. Gəliblər də burdan küçədən mənə həbs ediblər, qoruddilə aparıblar, narkotik atıblar cimmə, həbs ediblər. Yəni yol boyu da mənə suallar ancaq bu siyasi baxışlarla bağlı idi ki, sən niyə gəlmirsən, bilirsən həbs olunacaq, sən niyə inəcəksən, yəni bunlar hamısını məndən soruşublar. Yəni, oradan bilinir məqsədlər ki, bunların mənə ancaq siyasi fəaliyyətimi görə mənə həbs edirlər. Sonra da heç nə, belə mənə 3-4 gün gizlədiblər, bunlar sanksiyaya çıxardıblar, 4 ay həbs veriblər, tutulan günü səhərisi gün 4 ay həbs verdilər, göndərdilər Kürdəxanaya. Sonra da həbsdə heç nə, həbsdə yəni normal davrandılar mənə, yəni elə bir şey olmuyor, çətinlik olmuyor həbsdə. Sonra məhkəmə verəz qərəzliydi, polis öz başlanıq edirdi, hakimin. Yəni, açıq-açıq görünürdü ki, yəni, məhkəmənin polisə gücü çatmır. Osman Kazımov vəkilim sağ olsun, yəni, o da yəni, bütün proses boyu, bütün əməliyyatçıları, yəni, o dindirilmə prosesində bütün, yəni, hamısı ifşa olundu, onların mənə qanunsuz həbsin, yəni, qanunsuz vəkillə təmin olunmama, şərait yaradmamalı, ailəmə xəbər eləməyə şərait yaradmamalı, yəni, açıq-açıq görünür ki, mənə qərəzli mənə, yəni, rəftar elədilər bu həbs olunma müddəti. Sonra da heç nə, gəlməyimə bir an belə peşman olmamışdım. Allaha çox şükür ki, mənə peşman eləmədi mənə, yəni, atamın yanına gəlməyimə, ölkəmə gəlməyimə, vətənimə gəlməyimə. Heç vaxt peşman olmadım, yəni yenə peşman deyiləm. Sonra da heç hamısına təşəkkürümü bildirirəm. Burdan birinci valideynlərimi təşəkkür bildirirəm ki, mənə böyüdüb başa çatdırıblar. Bu kəndin, Ölsan kəndinə, qohumlarıma, əqrabama təşəkkürümü bildirirəm. Mən bu, yəni buranın havasını suyunu unutmuşam mən bu kəndin. Təşəkkürümü bildirirəm partiyama, başda Arif Acılı olmaqla, İsa bəy olmaqla, yəni bütün məhkəmələr boyu iştirak ediblər, bütün məhkəmələrində iştirak ediblər, mənim müdafiə ilə bağlı nə gəldi, yəni əllərim.